Mayın 29-u saat 19:00-dan mayın 30-u saat 3:55-ə dək ordumuzun mövqələri ümumilikdə 19 dəfə fasilələrlə atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bunlardan 4-ü Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin İstisu, Tovuzqala rayonunun Çinarlı və Aykepar, Basarkeçər rayonunun Zərkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrindən, Azərbaycan ordusunun Tovuz rayonunun Əsirik, Cırdaxan və Əlibəyli, Kəlbəcər rayonunun Dəmirçidan və İstisu yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutması ilə baş verib. Digər 15 insident isə Rusiya sülhməramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Ağdam, Şuşa və Kəlbəcər rayonları istiqamətlərində yerləşən mövqələrinin atəşə tutulması ilə qeyd alınıb. Bölmələrimiz tərəfindən qeyd olunan bütün istiqamətlərdə adekvat cavab tədbirləri görülüb.